Herkes videonu beğenip kanala abone olmağı ve şerhlerde Xan kendi Azerbaycandır yazmağı unutmasın. Qarabağdaki separatçıların Qondarma Antiböhran Şurası'nın sədri Tigran Petrosyan, düzünü desəm, bütün Laçın dəhlizi indi Azerbaycanlıların nəzarətindədir. Bugün de Azerbaycanlılar Rus sülh məramlılarının bu dəhlizdən keçməsinə icazə vermədilər. Separatçılar Rıskının yeni komandanı Aleksandr Lentsov ile görüş zamanı bildiriblər ki, onların Laçın dəhlizi ilə bağlı qırmızı xəttləri var. Məlumatda deyilir ki, Laçın dəhlizində Azərbaycanlılar olmamalıdır, hətta vizual təmas da olmamalıdır. Pasport nəzarətini yalnız Ruslar həyata keçirməlidir. Separatçılar bildirib ki, bu şərtlər hardasa onlar üçün məqbul ola bilər. Bundan başqa Qarabağdakı Qondarma rejimin Daxili İşlər Nazirliyi məlumat yayaraq bildirib ki, güya Xocalı rayonunun Naxçıvanlı kəndində yerləşən nar bağında işləyən separatçılara məxsus traktor Azərbaycan silahlı qüvvələri tərəfindən atəşə tutulub. Rusiya sülh məramlılarına məlumat verildiyi deyilir.